Evdəkilere bunun kartof olmadığına inandırmaq biraz zamanımı aldı. Bəli, bu gördüğünüz kartof değil. Kartof görünüşlü bulkalar hazırladım bugün. Siz de farklı reseptler sevirsinizsə videonu yaddaşa vermeyi unutmayın. Keçək reseptimizə. Öncə dərin bir qaba kədəd yumurtalar balaca olsa daha yaxşı olar. Bir armudu istəkən ılıq süd, bir çay qaşığı quru maya, bir çay qaşığı duz əlavə edirik, qarışdırırıq. Daha sonra bura 2 stəkan un az əlavə edərək xəmir yoğururuq. Xəmiri yoğurduqdan sonra bura bir çay qaşığı otaq temperaturunda kərə yağı əlavə edirik. Yenidən xəmirimizi yoğururuq və gördüyünüz yumşaqlıqda olmalıdır xəmir və yarım saat qoyuruq dinlənməyə. Bu tərəfə də içliyimizi hazırlayacaq. İçlik üçün mən kartofdan istifadə etdim. Siz istədiyiniz içliklə də hazırlaya bilərsiniz. Kartofu qaynadıb əzdim və içərisinə sosis əlavə etdim və pendirdə olsa daha yaxşı olar. Daha sonra dincəlmiş xəmirimizi 6 bərabər hissəyə bölürük və kündələyirik, qoyuruq bir kənarda 5 dəqiqə qalsın. Bulkalarımız kartof görünüşlü olsun deyə biz 1 yemək qaşığı kakaonun üzərinə 3 yemək qaşığı un əlavə edib qarışdırırıq. Artıq bu da hazırdır. Daha sonra kündəsi gəlmiş xəmirlərimizi oxlovla və yaxud da ki əlimizlə bu cür açırıq və içərisinə içliyimizi əlavə edib pendirdə qoyuruq, bükürük. Bişərkən açılmamağı üçün yaxşı bükməyə çalışın və oval şəkli veririk. Kakao və un qarışımına bulayıb. Pipetlə Azərbaycanca adının nə olduğunu tapa bilmədim. Bu cür deşiklər açırıq, ancaq ki deşməməyə çalışaq. Və qoyuruq soba listinə. Əvvəlcədən qızdırılmış 170 dərəcəlik sobada 25 dəqiqə bişiririk. Və budur, artıq hazırdır. Daha çox reseptlərin davamı üçün məni izləməyi, videomu bəyənməyi unutmayın. Sağlıqla qalın.